Hər vaxtınız xeyir olsun. Xoş gördük hər birinizi. Xəbərləri təqdim edirik. Studiyada Samirə Mustafayevadır. Prezident İlham Əliyev 20 yanvar faciəsinin 32-ci il dönümü ilə bağlı sosial şəbəkələrdəki hesabında paylaşım edib. Dövlət başçısının paylaşımında deyilir: Allah bütün şəhidlərimizə rəhmət eləsin. Dövlət idarəçiliyində səmərəliliyin artırılması, qurumların fəaliyyətində şəffaflığın təmin edilməsi, vətəndaş hüquqlarının təminatında, maraqlarının nəzərə alınmasında ictimai nəzarət mühüm və dövrün zəruri funksiyası kimi qəbul olunur. Prezident İlham Əliyevin yanvarın 12-sində yerli televiziya kanallarına verdiyi müsahibədə ölkəmizdə ictimai nəzarətin güclənməsinin vacibliyi ilə bağlı səsləndirdiyi fikirlər və yeni ideyalar məsələni aktuallaşdırıb. Mövzunu əməkdaşımız Südabə Cihangirli davam etdirir. Mən daim bunu deyirəm. Vətəndaşlara müraciət edirəm. Biganə qalmayın və nəzarət edin. İctimai nəzarət bir çox məmurları, yəni bu cinayət xarakterli işlərdən çəkindirəcək. Ona görə ictimai nəzarətin hansısa institusional formatı da gərək işlənilsin. Sizin media nümayəndələrinin çox böyük rolunuz var bu sahədə. Və deyə bilərəm ki, mən bəzi hallarda xoşa gəlməz hallar haqqında sizdən öyrənirəm. Sizdən bu xəbəri tuturam və dərhal reaksiya verilir. Hüquqi demokratik cəmiyyətlərdə formalaşan ictimai nəzarət mexanizmləri sosial-iqtisadi inkişafı nail olunmasında, korrupsiya, rüşvətxorluq, məmur bürokratiyası, qeyri-legal biznesin qarşısına alınmasında mühüm və uğurlu faktor kimi təsdiqini tapıb. Ölkəmizdə bu məsələyə böyük önəm verilir və Prezident İlham Əliyevin dəfələrlə ictimaiyyəti, medianı ictimai nəzarət işində fəal olmağa çağırması, göstərdiyi qətiyyət, sözlə əməlinin vəhdəti, kadr islahatlarının aparılmasında, məmur özbaşınalığı, korrupsiyanın qarşısının alınmasında atılan mühüm addım kimi yüksək dəyərləndirilir. İctimai nəzarətin həyata keçirilməsində dövlət başçısının yeni institusional mexanizmin işlənməsi ilə bağlı irəli sürdüyü ideya məsələni daha da aktuallaşdırıb. Bəzi ekspertlər tərəfindən konkret təkliflər də səsləndirilməkdədir. Cənab Prezidentin yanında İctimai Palatanın yaranmasına ehtiyac var və bu İctimai Palatada ölkədə tanınmış nüfuzlu qeyri-hökumət təşkilatları, çox güclü və oxunaqlı media holding nümayəndələri və eyni zamanda Azərbaycanın tanınmış ziyalılarından formalaşa bilər, parlament üzvlərindən də burada ola bilər və bunlar birlikdə Cənab Prezidentin yanında İctimai Palata adı altında ölkədə baş verən müəyyən məsələləri Cənab Prezidentə çatdırılana qədər müzakirə edərək qərar qəbul etdikdən sonra ölkə başçısı ilə təmasda olaraq baş verən negatif halları Cənab Prezidentə çatdıra bilərlər. Bu təcrübə bir çox ölkələrdə var. Bu palata həm ictimai maraq doğuran təşəbbüslərlə çıxış edir, eyni zamanda qanun layihələrinin ictimai ekspertizasını təqdim edə bilər. Eyni zamanda ayrı-ayrı problemlərin məsələləri qaldıra bilər. Ayrı-ayrı məsələlərlə bağlı ictimai maraq doğuran, məsələn, ictimai müzakirə, ictimai dinləmələr həyata keçirir və nəticələrini Cənab Prezidentə təqdim edir və eyni zamanda ölkə başçısı ilə müxtəlif formatlarda, müxtəlif məsələlərlə bağlı canlı dialoqların həyata keçirməsinə bir alət ola bilər. Müasir təcrübə, sosiologiya elmi də təsdiqləyir ki, dünyada ictimai nəzarətin ən mükəmməl sistemi mediadır. Ölkəmizdə 5000-dən çox mətbu nəşrin, elektron kütləvi informasiya vasitələri, çoxsaylı sosial şəbəkələrin mövcudluğu, həmçinin 4000-ə yaxın qeyri-hökumət təşkilatının, bu sayədə qanunvericiliyin və yerli icra hakimiyyəti qurumlarında ictimai şuraların yaradılması bu xüsusda təqdir olunur. Dünyada uğurlu nümunə kimi qəbul olunan asan xidmət modelinə tətbiq isə dövlət idarə etməsinin təkmilləşdirilməsində, proseslərin səmərəli, keyfiyyətli və obyektiv icra edilməsində effektiv təsirə malikdir. Ölkənin birinci şəxsi, birinci adamı məlumatları Azərbaycan mediasından alır, Azərbaycan mediasına inanır və bununla bağlı da öz fikrini açıq şəkildə bəyan edir. Eyni zamanda medianı həm də özünün ictimai nəzarət funksiyasını yerinə yetirməyə çağırır ki, media növbəti dəfə yenə də problemləri işıqlandırmağa davam eləməlidir, ardıcıl olmalıdır. Məsuliyyət və ictimai nəzarət həm də hüququn üstünlüyü, hər kəsin qanun qarşısında bərabərliyidir. İctimai nəzarət güclü olan cəmiyyətlərdə məmurlar, aidiyyəti qurumlar, rəhbər işçilər özlərini daha məsuliyyətli hiss edir, işlərinə daha diqqətlə yanaşırlar. Belə olanda mövcud problemlər daha sürətlə həllini tapır, qeyri-müəyyənlik aradan qaldırılır. Südabə Cihangirli, Zardadaşov, ASTV Xəbər.
Bir vaxtlar Neft Bakısında qrup yaradan, xalqının mariflənməsi istiqamətində misilsiz xidmətlər göstərən Hacı Zeynalabdin Tağıyevi xalqımız bugün də unutmur. Bakının ən gözəl yerlərindən birində, İçəri şəhər yaxınlığında bu böyük insana qoyulan abidəyə paytaxt sakinlərinin və qonaqlarının hədsiz marağı da elə məhz Tağıyevin şəxsiyyətinə olan sevgidən irəli gəlir. Bu Azərbaycanlıların evləri, Azərbaycanlıların. Bugün Bakıya əlavə gözəlliyi verən, memarlığına rəng qatan çoxsaylı binaların tikilməsinin təşəbbüskarı Hacı Zeynalabdin Tağıyev olub. Biz Bakının müxtəlif yerlərində ondan yadigar qalan memarlıq nümunələrinin şahidi oluruq. Neft Bakısında bir-birindən gözəl, bənzərsiz binaların ucaldılması üçün xarici mütəxəssisləri dəvət etməsi isə onun mütərəqqi fikirdə olmasından xəbər verirdi. Minlərlə, bəlkə də 10 minlərlə insana Hacı Zeynalın Tağıyevin köməyi dəyib və mənim prezident kimi addımlarından biri də o idi ki, onun evi əsaslı şəkildə təmir olunsun. Orada tarix muzeyi yerləşir, amma mən o binaya məhz onun evi kimi baxırdım və bunu biz etdik və onun şərəfinə abidənin ucaldılması düzgün qərardır. Prezident İlham Əliyevin sərəncamı ilə ucaldılan abidə bürüncləndi. Abidənin yeri də təsadüfi seçilməyib. Mənə bir neçə yer təklif edildi abidənin ucaldılması üçün və mən məhz bu yeri seçdim. Çünki Zeynalabdin Tağıyevin adına layiq olan bir yerdir. Bakının tarixi yerlərindən biridir. Şəhər sakinlərinin ən sevimli yerlərindən biridir. Tarixi qala divarının önündədir və Tağıyevin abidəsinin məhz bu yerdə yerləşməsinin böyük rəmzi mənası var. Çünki Zeynalabdin Tağıyev ömür boyu Bakının inkişafına, abadlaşmasına, ümumiyyətcə Azərbaycanın inkişafına böyük tövhələr vermişdir. Prezident İlham Əliyevin açılışını etdiyi heykəl bu emalatxana da ərsəyə gəlib. 7 aydan çox gərgin işin bəhrəsi olan əsər indi İstiqlaliyyət küçəsində məskən salıb. Prezident heykəli açdı və Bakı sakinlərinə mən deyərdim ki, böyük hədiyyəsi oldu. Minnətdarlığımı prezidentə bildirdim və dedim ki, Şuşada da bizim heykəllərin açılışını siz etmişsiniz. Deməli, dostum, heykəltaraş Namiq Dadaşovla birlikdə yaratdığımız Üzeyir və Bülbülün heykəllərinin açılışını və bugün də bu heykəlimin açılışını edirsiniz. O da belə özünə məxsus gülümsəyərək dedi ki, hələ qabaqda işlərimiz çoxdur. Nəcib və xeyirxalq insan olan Tağıyev zəmanəsinin varlı şəxsiyyətlərindən sayılsa da, o dövrdə Neft Bakısında ondan da varlılar yaşayırdı. Hacını sevdirən isə xalqına böyük məhəbbəti, millətinin inkişafına verdiyi töhfələr idi. Hacı Zeynalabdin Tağıyev hazırda heykəlinin ucaldığı İçəri şəhərdə dünyaya göz açmışdı və xalqın içindən biridir. Bəlkə də elə bu bağdır ki, bugün hər kəs onun abidəsini ziyarət etmək üçün bura gəlir. Tövlükdə Hacı Zeynalabdin Tağıyev kimi bir şəxsiyyət yadımda qalıb. Bu şəxsiyyət Azərbaycan xalqının qəlbində, həyatında, tarixində ömürlük qalacaq, əbədi qalacaq. Neçə illərdir gözləyirdim bu anı. Sağ olsun Cənab Prezidentimiz dünənlər açılışını elədi. Çox şadıq. O dönəmdəki teatr işçilərinə, jurnal və mətbuat işçilərinə çox böyük himayədarlıq eləyib, maddi resurslarını açıb onlara. Müsəlman şərqində qızlar üçün ilk məktəbin yaradılması, Bakıda abidələrin görünüşünün bir gənc nəsil kimi bizi haradasa onun gördüyü əməllərinin 0,1%-ni bu həyatda reallaşdırmaq üçün böyük bir motivasiya verir.
Ömrünü xalqına həsr edənlər o xalqın qəlbində əbədi yaşayır. Belə insanlar məhz xalq sevgisi ilə şəxsiyyət olur, ucalır. Samir Oruc, Zaur Dadaşov, Cavid İsmail, AzTV Xəbər. Bugün dünyada ərzaq çatışmazlığı yaşanır. Eyni zamanda xüsusilə taxılın, buğdanın qiymətində ciddi artımlar mövcuddur. BMT-nin məlumatına görə 2021-ci ildə dünya ərzaq qiymətləri son ilin ən yüksək səviyyəsinə çatmışdır və bütün bunların fonunda Azərbaycanda inflyasiya ilə bağlı dövlət tərəfindən ciddi işlər həyata keçirilir. Bütövlükdə qlobal istiləşmə və quraqlıq, dəyər zəncirinin qırılması, tələb-təklif arasında balansın pozulması, daşınma logistika xərclərinin artması və enerji daşıyıcılarının sürətlə bağlaşması qlobal bahalaşmanı şərtləndirən əsas faktorlardır. Dünya ərzaq qiymətlərinin yüksəlməkdə davam etməsi ilə dünyanın əksər ölkələrində, o cümlədən Azərbaycanın əsas ticarət tərəfdaşlarında inflyasiya təzyiqləri yüksəlib. Qlobal iqtisadiyyata inteqrasiya etmiş Azərbaycanda da yerli istehsalı az olan və ya idxalın üstünlük təşkil etdiyi məhsullar üzrə qiymət artımlarının müşahidə olunması qaçılmazdır. İnflyasiyanın formalaşmasında ərzaq məhsullarının payı yüksək olub. Ümumi inflyasiyanın təqribən 60% isə ərzaq inflyasiyasının payına düşür. Bütün bunlarla bağlı ötən gün Baş nazir Əli Əsədovun sədri ilə ölkədə ərzaq təhlükəsizliyi, qiymət artımı və qarşıda duran vəzifələrə həsr olunmuş müşavirədə də məlumat verildi. Xüsusilə pandemiyanın iqtisadiyyatımıza təsirini azaltmaq üçün Prezident İlham Əliyevin tapşırığı ilə bugünədək görülmüş işlər və qarşıda duran vəzifələrin müzakirəsi bu istiqamətdə əhatəli iş aparıldığını deməyə əsas verir. Bildiyiniz kimi minimum əmək haqqı 20%, minimum pensiya 20%, təqəddülər, sosial müavinətlər. Bütövlükdə bu bizə 1,5 milyard manat vəsaitə başa gəldi və əhatə dairəsi 2 milyon insandan çoxdur. Biz müntəzəm olaraq maaşları qaldırırıq. Bu bizi qane edir? Əlbəttə ki, yox. Ancaq imkan daxilində bütün işləri biz aparmalıyıq. 2021-ci ildə dünya iqtisadiyyatı 5,5%, Azərbaycan iqtisadiyyatı isə 5,6% artmaqla son 8 ildə ən yüksək artım tempi göstərib. İqtisadi artımın driveri qeyri-neft-qaz sektorunda olub ki, bu sayədə əlavə dəyər 2021-ci ildə 7,2%, neft-qaz sektorunda isə 1,8% artıb. Ümumdaxili məhsul istehsalının 42,5% sənayenin payına düşür ki, bu da 24,8% orta dünya göstəricisini əhəmiyyətli şəkildə üstələyir. İnflyasiya ilə mübarizə çərçivəsində ən dayanıqlı müsbət effekt daha çox istehsalın reallaşdırılmasından və eyni zamanda ölkədə antiinsar tədbirlərinin reallaşdırılmasından, valyuta məzənnəsinin sabitliyindən keçən yoldur ki, düşünürəm ki, bu istiqamətdə addımlar eyni zamanda təbii insar subyektlərinin tariflərinin sabitləşməsi ilə müşahidə edilməlidir. Belə olan halda düşünürəm ki, biz yaxın aylarda inflyasiyanın cilovlanmasının və məqsədli parametrlər çərçivəsində saxlanılmasının şahidi ola bilərik. Ötən il ərzaqlıq buğdanın dünya üzrə kəskin bahalaşmasının Azərbaycana təsirinin azaldılması məqsədi ilə daxili bazarda satılan un və un məmulatlarının hər tonu üçün subsidiya məbləği artırılıb. Buğdanın idxalı və satışının, buğda ununun və çörəyin istehsalı və satışının ƏDV-dən azad edilməsi 2024-cü ilədək uzadılıb. Təbii iqtisadiyyatın yaratdığı inflyasiya meyillərinə qarşı 100%-li effektiv mübarizənin tətbiqi müəyyən qədər təbii olaraq çətin bir prosesdir. Lakin süni qiymət artımının şərtləndirilməsi nəticələrinin təsərrüfat subyektlərinin fəaliyyətinə qarşı ciddi bir nəticəni görə biləcəyimizi düşünürəm. Bəli, dövlət tərəfindən bu istiqamətdə bütün zəruri tədbirlər görülür. Hətta Azərbaycan digər dövlətlərlə buğda istehsalı ilə bağlı müəyyən müqavilələr də bağlayıb. Qlobal ərzaq bazarlarında əsas məhsullar üzrə qiymətlərdə müşahidə edilən bahalaşmanı nəzərə alaraq, ölkənin ərzaq təminatı və ərzaq təhlükəsizliyi məsələlərinə, idxaldan asılılıq səviyyəsinin azaldılmasına xüsusi diqqət yetirilir. Pandemiya dövrünün hətta sərt vaxtında belə kənd təsərrüfatı sahəsində heç bir məhdudlaşdırma işi həyata keçirilməmişdir ki, ölkədə yəni ərzaq təhlükəsizliyi, ərzaq qıtlığı ilə üzləşilməsi. Qeyd edək ki, bu günlərin bir sıra ölkələrdə yəni bu ərzaq qiymətlərin artımında kəskin artım müşahidə olduğu halda ölkəmizdə də yəni qiymət artım gedir, amma digər ölkələrə nisbətən bu hardasa yəni belə aparılmış tədbirlər nəticəsində dəfələrlə yox, yəni faizlərlə həyata keçir.
Dövlət başçısının tapşırığına uyğun olaraq azad edilmiş torpaqların təxminən 100 min hektarında əkin işlərinin aparılması, ərzaq təhlükəsizliyini, həm də kənd təsərrüfatı emalı üzrə fəaliyyət sahələrinin yaradılması bu sektorda artımı da dəstəkləyəcək. Kənd təsərrüfatı məhsulları istehsalını artırmaqla ərzaq bazarında tələb və təklifin tarazlaşdırılmasına və özünü təmin etmə səviyyəsinin artırılmasına nail olunması bu gün dövlət qarşısında qoyulmuş ən vacib məsələdir. Çünki yalnız çevik və kompleks anti-inflyasiya proqramı qısa müddətli dövrdə inflyasiyanın amillərini nəzarətdə saxlamağa imkan verə bilər. Vüsal Qaraca, Niftullah Məmmədli, Aytən Abdulova, xəbərlər. Xarici İşlər Nazirliyi 20 yanvar Ümumxalq Hüzün Günü ilə əlaqədar bəyanatı qəbul edib. Nazirlikdə keçirilən tədbirdə şəhidlərimizin ruhu bir dəqiqəlik sükutla yad olunub. Bildirilib ki, 20 yanvar tariximizə Hüzün Günü ilə yanaşı, həm də xalqımızın qəhrəmanlıq sənnaməsi kimi daxil olub. Həmin gecə Ümumxalq hərəkatının qarşısını almaq və Azərbaycan xalqının müstəqillik əzmini qırmaq məqsədi ilə ölkəyə yeridilən Sovet ordusu beynəlxalq hüququn normalarını, keçmiş SSR və Azərbaycan SSR-nin konstitusiyalarını kobud şəkildə pozaraq dincə əhaliyə qarşı qırğın törədi. Bəyanatda qeyd olunub ki, rəşadətli ordumuz vətən müharibəsində ərazi bütövlüyümüzü təmin edib. Hazırda ölkəmiz dünya birliyinin layiqli, etibarlı, məsuliyyətli üzvüdür. Azərbaycanın müstəqilliyi və bütövlüyünə qarşı ola biləcək təhdidlərin qarşısı bundan sonra da qətiyyətlə alınacaq. Xalqımıza və dövlətimizə qarşı müxtəlif cinayətlərə görə məsuliyyət daşıyanların cəzalandırılması üçün bütün lazımi addımlar atılacaq. 20 yanvar faciəsinin üzərindən 32 il keçir. Lakin BMT-nin Ümumdünya İnsan Hüquqları Bəyannaməsi, mülki və siyasi hüquqlar haqqında beynəlxalq pakt və digər beynəlxalq hüquqi sənədlərin kobud şəkildə pozulduğu, öz mahiyyətinə və miqyasına görə 20-ci əsrdə törədilmiş ən dəhşətli cinayətlərdən biri olan bu hadisəyə beynəlxalq siyasi hüquqi qiymətləndirilmə hələ də verilməyib. Bu cinayətə görə keçmiş Sovet rəhbərliyi bilavasitə məsuliyyət daşıyır. Beynəlxalq hüquqa əsasən 20 yanvar hadisəsi insanlıq əleyhinə cinayət kimi tövsif edilməli, onun sifarişçiləri və icraçıları cəzalandırılmalıdır. Bu hadisələr Azərbaycanın müstəqilliyi uğrunda, öz ərazi bütövlüyü uğrunda əzmini, ruhunu qıra bilmədi. 20 yanvar hadisələri böyük bir tarixi qəhrəmanlıq sənnaməsi yaratdı. Heydər Əliyev vaxtı ilə deyirdi ki, müstəqilliyimiz əbədidir, sarsılmazdır və dönməzdir. Bu, əlbəttə, böyük bir fəlsəfədir. Biz bu yolda daim mübarizənin içində olmalıyıq. 44 günlük vətən müharibəsini zəfərlə başa vurduq. Uzun müddət işğal altında olan Qarabağa qovuşduq. İndi isə tarixə nəzər salaq. 32 il əvvəl baş verən hadisələri bir də xatırlayaq. Ermənistan Sovet Sosialist Respublikasının Azərbaycan Sovet Sosialist Respublikasına qarşı ərazi iddiaları ilə çıxış etməsi 100 minlərlə insanı küçələrə, meydanlara çıxartdı. Azərbaycanın öz ərazilərini qorumaq iradəsi milli azadlıq hərəkatına çevrildi və artıq hamı başa düşürdü ki, Qarabağı itirməmək üçün Azərbaycan özü azad olmalı, müstəqillik daha doğrusu qazanmalıdır və Azərbaycan xalqının İmperiyadan bir dəfəlik qurtulmağa can atmasından təşvişə düşən SSR rəhbərliyi dinc əhaliyə qarşı cinayətə əl atdı. Yanvarın 19-undan 20-sinə keçən gecə ağla sığmaz bir qətliam törədildi. 19 yanvar 1990-cı il Naxçıvan Muxtar Respublikası. Sovet qoşunlarının Bakıya daxil olmasına bir neçə saat qalmış Muxtar Respublika SSR-nin tərkibindən çıxmaq barədə qərar qəbul edir. Bu, bütün Sovet imperiyasında ilk idi. Beləliklə, Sovet bayrağı Naxçıvan Ali Məclisinin binasından və bütün zallarından götürülür, üç rəngli bayrağımız rəsmən bərpa edilir, Naxçıvan Muxtar Sovet Sosialist Respublikasının adından Sovet Sosialist sözləri yığışdırılır, hətta 1991-ci ildə SSR-nin saxlanılması üçün keçirilən referendumda Naxçıvan Muxtar Respublikasının iştirak etməməsi qərarı verilir. Muxtar Respublikada elə tarixi əhəmiyyətli hadisələr baş verdi ki, onlar həm də Azərbaycan xalqının gələcəyə gedən yolunu müəyyənləşdirdi. Heydər Əliyev əlbəttə ki, bu prosesləri gözəl dərk edirdi, onların mahiyyətini başa düşürdü və artıq insanlara həm ümid verirdi, həm də digər tərəfdən yol göstərdi ki, biz nə etməliyik və ona görə də Naxçıvanda artıq köhnə sistemin simvolları aradan götürüldü və bu işi kim etdi? Bu işi Heydər Əliyev etdi. O həm Azərbaycanın milli
değerlerini güvveye mindirdi. Diğer taraftan bizim milli simvollarımızı artık legallaştırdı, onları resmileştirdi ve Naxçıvan'da büyük coşkuyla insanlar Azerbaycan'ın üstelik bayrağını hem salamladılar hem de anladılar ki bəli, biz bak bu bayrağın altında artık geleceğe yolumuzu müəyyən etməliyik, onunla hareket etməliyik. 1990-cı il yanvarın 19-undan 20-sinə keçən gecə 140-dan çox insan amansızlıqla qətlə yetirilir, 700-dən çox insan yaralanır, yüzlərlə şəxs itkin düşür, 841 nəfər isə qanunsuz həbs edilir. 32 il əvvəl yanvarın 19-undan 20-sinə keçən gecə bütün Bakı ürək kimi döyünürdü. Xalq azadlığa can atırdı. Elə həmin gecə xalq azadlığa qovuşmaq ideologiyası ətrafında birləşdi. Faciənin sabahı günü yanvarın 21-də ümumili lider Heydər Əliyev Azərbaycanın Moskvadakı daimi nümayəndəliyinə gələrək Sovet rəhbərliyinin xalqımıza qarşı dəhşətli cinayətini kəskin şəkildə pisləyən, günahkarların cəzalandırılmasını tələb edən bəyanatla çıxış edir. Bu bəyanat 20 yanvar hadisələrinə ilk hüquqi siyasi qiymət verir. 1993-cü ilin iyununda xalqın iradəsi ilə hakimiyyətə qayıtdıqdan sonra da Heydər Əliyev bu məsələni xüsusi diqqətdə saxlayır. Onun tapşırığı ilə 1994-cü il martın 29-unda qəbul olunan qərarla 1990-cı ilin qanlı 20 yanvar faciəsinə dövlət səviyyəsində tam siyasi hüquqi qiymət verilir. 20 yanvar ümumxalq hüzün günü elan edilir. Azərbaycan 32 il əvvəlin şan və qan vaxtını qeyd etmək ərəfəsindədir. Biz o gecəni unutmadıq, unutdurmarıq. Bu ideologiyanı yenidən ümumi lider Heydər Əliyev canlandırdı və nəhayət üzərindən təqribən 30 il keçdikdən sonra biz həmin o 20 yanvar ruhunu, həmin o xalqın əzmini bir daha döyüş meydanında gördük. Cənab İlham Əliyevin müzəffər komandanlığı ilə Azərbaycan ordusu Şuşanı əliyalın demək olar ki, azad etdi. 30 il işğalda saxlanmış, 30 il təcavüzə məruz qalmış bir ərazini cəmi 44 günə düşməni rüsvayışı məğlub edərək hərbi siyasi qələbəyə imza atdı. Bəli, azadlığımız uğrunda çəkilən yol başlanğıcını 19 yanvar gecəsindən götürdü. O gecənin yolu bizi 30 il həsrət qaldığımız Qarabağa çatdırdı. 20 yanvar hadisəsi baş verəndə 6 yaşımız vardı bizim. Məktəbdə bütün tədbirlərdə, yəni bu hadisələrdən danışırdılar. Bu bizdə belə deyək, bir qisas hissi oyadırdı. Yəni 20 yanvar hadisəsi, ondan sonraki Qarabağ müharibəsi hadisəsi baş verdi. Nə xoş bizim təbəqəyə ki, bu qisas hissi bizə düşdü və biz şəhidlərimizin, 90-cı ilin şəhidlərinin, 91, 92, 93 Qarabağ şəhidlərinin hamısının qisasını layiqincə aldıq. Həmin günlərdə Azərbaycan çox gərgin vəziyyətdə idi. Bunun nəticəsi idi ki, bizim bir qisim torpaqlarımız düşmən işğal altına, tapdaq altına düşdü. Biz bundan sınmayaraq 2020-ci ildə sentyabr 27-sində düşmən tapdaq altında olan torpaqlarımızı özümüzə qaytarmağa cəhd etdik. Və bunun nəticəsidir ki, biz düşməni əzə-əzə, düşməni qıra-qıra öz torpaqlarımızdan qovaladıq. Azərbaycanın azadlığı, ərazi bütövlüyü uğrunda canından keçənlər, sağlamlığını itirənlər daim xüsusi diqqətdə saxlanılır. 20 yanvar şəhidi fəxri adı təsis edilib, 20 yanvar şəhidlərinin ailələri və 20 yanvar hadisələri zamanı əlil olan insanların dövlət qayğısı ilə əhatə olunması üçün mühüm işlərə başlanılıb. Prezident İlham Əliyevin tapşırığı ilə 20 yanvar hadisələri ilə əlaqədar əlilliyi olan şəxslər və şəhid ailələri üçün etibarlı sosial müdafiə sistemi formalaşıb. Röyə Bənəniyarlı, Sehraj Azadoğlu, ASTV Xəbər. Belə, saatın əsas xəbərlərini təqdim etdik. Görüşmə ümidi ilə sağ olun, sağlıqla qalın.